Salam, hər vaxtınız xeyir olsun, əziz izləyicilərim. Kanalıma və mətbəximə xoş gəlmisiniz. Bugün südlü balqabaq hazırladım. Çox dadlı alındı. İnanın, bu qədər ləzzətli ola biləcəyini heç düşünmürdüm. Resepti sizinlə də paylaşıram. Keçək hazırlanmasına. İlk əvvəl istifadə edəcəyim balqabağı yaxşı yuduqdan sonra ortadan bölürəm. Hamısı çoxdur, ona görə yarısını istifadə edəcəm. Və bu cür hissələrə böldükdən sonra qabıqlarını soyuram. Belə etdikdə qabığını soymaq rahat olur. Sonra bu cür kub-kub doğrayıram. Qazana əlavə edirəm və üzərinə də 1 stəkan, yəni 150 ml su əlavə edib qapaq altında 15-20 dəqiqə yumşalana qədər bişirirəm. Baxın, bu cür bişib yumşaldıqda artıq görürsünüz ki, əzilir. Ocağı söndürürəm və blenderla əzirəm. Bunu çəngəllə və yaxud da kartof əzənlə də əzə bilərsiniz. Əziz izləyicilərim, videonu izləyən zaman bəyənməklə, yaxınlarınızla paylaşmaqla və kanalıma abunə olub bildirişləri aktiv etməklə mənə dəstək olun ki, sizlərə fərqli yeni reseptlər təqdim etməyə daha çox motivasiyam olsun. Sonra üzərinə 450 ml süd əlavə edirəm. Əgər varsa 100 qram qaymaq da əlavə edə bilərsiniz. Yoxdursa, olmasa da olar. Mən qaymaqsız etdim. Ocağı təkrar yandırıram və bu cür yaxşı-yaxşı qarışdırıram ki, balqabaqla süd bir-birinə yaxşı-yaxşı qarışsın. Qaynara düşdükdən sonra mütləq ara bir qarışdıraraq bişirmək lazımdır. Qaynamağa başlayanda üzərinə 3 xörək qaşığı yarım şəkər tozu əlavə edirəm. Şəkərin miqdarını öz ağız dadınıza uyğun tənzimləyə bilərsiniz. Və orta odda 10 dəqiqə bişirirəm. Bəs siz balqabağı hansı üsullarla bişirirsiniz? Zəhmət olmasa, şərh bölməsində bişirdiyiniz üsulları və reseptləri mənimlə də paylaşın. Artıq bişdi, hazırdır. Ocağı söndürürəm. İsti halda biraz duru olur, ancaq soyduqca qatılaşır. Əgər daha da qatı olmağını istəsəniz, onda ya balqabağını çox edin, ya da südü biraz az əlavə edin. Bunu həm isti, həm də soyuq halda yemək olur. İnanın, hər iki halda da çox ləzzətlidir. Hətta balqabağı xoşlamayanlar belə bu dadı bəyənəcəklər. Ümumiyyətlə balqabaq çox faydalıdır. Mütləq sizlər də hazırlayıb dadına baxın. Allah hər kəsin ruzisini bol etsin. Sizlər də hazırlayıb nuş edin. Videomu isə bəyənib rəylərdə fikirlərinizi yazsanız çox şad olaram. Gələn videolarda görüşənədək sağ olun, sağlıqla qalın.